Bilir ki, bu qəssayəcə Arayka. Arayka Arutyunyana gəldiyidə isə, sən istəsən də istəməsən də Bakilə razılaşıb, diz çöküb, harda kiminlə necə lazım gəlsə danışıqlar aparacaqsan. Arayq niyə qorxur? Çünki Arayka Arutyunyanın o qədər cinayətləri var ki, o ya Bakıda ya İravanda həbs olunacağından, ya da Kremlin onun zərərsizləşdirəcəyindən qorxur. Arayq kimin üçün qorxur? Arayq insanlara görə narahat olmur. Arayıq insanları görə narahat olsaydı, 10 il baş nazir olanda və indi prezident kimi insanların həyatını yaxşılaşdırmaq üçün heç olmasa nəsə edərdi. Arayıq insanların təhlükəsizliyi qəti maraqlandırmır. Arayıq öz biznesini, öz həyatını düşünür. Arayıq dümətasvayum biznesi, asvayum